Bu cihazın özelliği ondan ibarətdir ki, bax gördüyünüz Azərbaycanda yeganədir. Yəni bu cihaz yalnız bax burada, bu məkandadır. Bu dəri tanıdıqlıdır. Mədəni də desək, dərini tanıyan bir cihazdır. Yəni siz bunu bax beləcələr, dərinin üstünə, yəni həkimlər təbii ki, bax beləcələr, dərinin üstünə qoyurlar və burada nömrələr yazılır. Tutaq ki, mənim dərim 13-cü 13-cü dərəcədədir. Birbaşa 13-cü dərəcə bura yığılır və bu enerji götürür tükün dibinə, özü tənzimləyir ki, belə, gördünüz, heç bir ağrısı falan yoxdur. Gəlin magma sparka sayəsində tükülərdən azad olun. Buyurun, biyo lazer stiyonunuzu gözləyir.